Dünənləri yaxınlaşmışıq. Nə dedilər sizə? Mən danışmadım. Mama gördü. Sözləri 2 gedib məhkəməyə. Can altı təqdir edirlər orada. Ana balı orada nəsər demi. Kim deyir? Hakiminin özü. Dəstəliyib orada. Ana ilə balaya nəsər deyərək. Bəli, bəli. Ana balaya nəsər deyərək müraciət eləyir. Xanımlara ayqız deyərək müraciət eləyir. Bizə dəli deyir. Dəli onlardır, biz deyilik. Dünənləri yaxınlaşmışıq əziz əzizlə görüşünə. Mənə deyir ki, Allah sənin bəlavı versin. Onun nə ixtiyarı var? O kimdir axı? O qulluqçudur. O da hökumətin qulluqçusudur. Hansı ki, biz xalqa qulluq eləməlidir o. Amma bizə deyir ki, get Allah sənin bəlavı versin. Allah bəlamızı verib də bir il bundan qabaq ki, sənin kimi icra hakimiyyəti gəlib. Cəmaatı yalandan deyir, bax, bu günləri mən gəlmişəm bura. Məni icazə verməyiblər içəri girməyə. Niyə? Dünənləri çünki ağzından çıxan mənə dedi, məni təhqir eləyib çıxardıb otağından. Polislərlə, bax, bu qədər cəmaat gördü ki, məni içəri buraxmadı. Özünüzü təqdim eləyərdiniz. Adı Süleymanova Balaca xanım. Sakin. Sovetski sakiniyəm, bəli. Problemlərimizi heç birini rişat eləmirlər. Ağızlarından çıxanı deyirlər. Bu nə deməkdir, bu nə hökumətdir? Evimizdən çıxardıblar bizi. Qazımızı kəsdilər, su, körpü uşaqla, balaca körpü uşaqla soyuqda qalmışdı. Suyumuzu kəsdilər, telefonu, qazı, işığı, hamısını qırıb tökürdülər ki, çıxın evdən, çıxın evdən. Məcburi hamımız çıxmışıq evdən. Oxunmağı ilə bizi şeyli təhbir edir ki, mən yer oxunmuşam, özəli ilə belə, dəmə-dəmə çıxın, çıxın bayraq, siz danışın. İcra başçısı deyək. Söz dur. Cəmaat əməlli başı təhbir elədi. İstəmədiniz ki, siz, sizi burada ona görə təyin edirlər ki, vətəndaş qəbul eləyəsiniz onun problemi ilə. İkinci dəfədir ki, onun dərbinə göndərilər. Uşa ikinci dəfə ki, bu adam bizi təhqir edir. Hər dəfələrində də ki, kimlərisi təhqir edir. İçimiz qarışır. Kimdə bu? Biz də onun kimi insanı, bu da bizim kimi insanı olsun. Oturmuşsan sol arxasında. Gəli bizi təhqir edəsiniz. Cəmaatın özün mənliyi var, şəxsiyyətliyi var. 30 nəfər, 40 nəfər də işçini yığır oradakı, ştobu heç kimə heç nə deməsin. Bakı cəmaatı, Bakılılar bəyənmir. Bakılılar oturmuşsan da, sən baxdan gəlmişsən, haradan gəlmişsən? Ancaq bunu demək olar. De, ana, bala gəlirlər, yazıqlar. Əməlli başlayı deyir, ləçəri eləsin. Sən deyir, bura niyə gəlmişsən? Cəmaat gəl, haqqını tələb eləmək. Niyə gəlmişsin? Sən oturmuşsan nə boyda evdə, eşikdə? Biz oturmuşuq küçələrdə. Biz onun evində qalırıq. Ona görə gəlmişik. Kim özü dünənlə silaha gün gəlmişəm birinci mavinin yanına. Mənə deyir ki, bizə nə istəyir gəlmişsiz? Gedin deyir, qohum qardaşımıza deyir, deyin, onlar kömək eləsinlər sizə. Qohum qardaşım mənimlə bəyən bir yerdə ev alıb, ya nəsə eləyiblər. Niyə qohum qardaşım mənə kömək eləməlidir? Siz gəlib evimizdən çıxartmışsınız. Deyir, bu nə evdir? Evimiz var idi, deyirsiniz. Balaca bir evimiz var idi. Bizi niyə təhqir elədiniz? Buyur, buna baxçısı. Çünki o sıra haqqınızı tələb eləmək istəyir, ona görə sizi təhqir elədi. Anama da mənə dedik, nə ki, ləkərsiz, daha çıxın bayraq. Ondan daha mənim anam eynizu çıxandan sonra, bizim, mənim anam xəstəxana düşdü. Sizin qoydu. Gəlin, mən onları yalvardım ki, bizim eynizu çəkməyin, bizim öhlət görür, anam xəstəxanda. Gedin, burada qoyun, nə qurulacaq gəlirsiniz bizə. Qurulacaq qab gəlməyin, heç kimi xəstəxanda gördüm, kəhərcəri var anamın. Gəldilər, o qururu ayırdı, deyir ki, sizə bir özünüz köməkliyə olmuşuz. Ama bizə heç kim köməkli gələməyib. Anı dostunan da heç kim köməkliyə gələməyib. Bir dəqiqə bunlar eləyər köməkliyə bizə. Heç kim eləmir ki, Allahın köməkliyi ilə. Çünki bu vəziyyəti bizə o yaratmır. Yox, bu vəziyyəti o yaratmır. Biz onu tanımırıq. Bu işdə konkret olaraq səkinci komissiyası var ki, bir qrup dəstədir, quldur dəstəsidir, istədiklərini edirlər, dövlət içində dövlət yaradıblar. Şənsal ki, oturduqları, belə deyək də, vəzifə, tutuqları vəzifə bunların şəxsi mülkiyyətləridir. Və kimlə nə istəyirlər onu edirlər. Buna mən verirəm, bu günlə 5 manat verirəm, birinə
5 manat verirəm, birinə 20 manat kəsirəm, birinə 30 manat verirəm. Yəni kimə nə istəyir onu verirəm, bazarlaşdırmaq. İnsanlarla bazarlaşmaq, hamqız olaraq. Əzim Əhmədə müraciət. Ya hələ sağlar, burada gəldik insanlar biliyorlar ki, nəsə aldılar, kalkıb ailə var ki, təkdir elədilərəm, yox ailənin. Əziz müəllim dedi ki, belə bir fikir keçirmək. Mənə qoymadılar danışmağa. Belə bir fikir demişdi ki, əgər 1500-dən artıq 50 manat verilsə, gəlin mən sizə 2000-dən də bir neçədənsə verəcəm. Mən insanların paylaşdığını, hansı ki, qrupda, Sovetski qrupu yaradılıqda yaradıqlar, orada paylaşdığını ki, plan doşeyi plan 1800-dən qizətə veriblər. O bizdə ki, 2000-ə təxribən belə gəliblər, nə var, nə yoxdur, əziz müəllimə qulaq astı. Deyin, verin, məhkəmədə bunların adamında. Məhkəməyə gediblər, müraciət ediblər. Məhkəmə deyir ki, sən mənim nəyim, sən kim mən sənə nəyisiyim? O nəyə olmadığını, dövlətin vətəndaşıdır da. Dövlət müraciət edir, vətəndaş müraciət edir dövlətə. Çünki dövlət bizim 10 milyoncu insanı qeyd elədik, 10 milyon nəfər oldu. Əgər burada kimsə olmayacaqsa, gələr olmayacaqsa, 10 milyon nəfər olacaq. Necə biz böyüyəcəyik, necə biz çox alacaq? Biz müraciət edədik Prezident Administrasiyasına, onlar bizi yönləndirdilər bura. Bizim fikirlərimiz bundan bitmədi. Və bizə dedilər ki, məhkəməyə müraciət edəməmişdən qada müəyyən məsələlər vardır. Bir yerlərə, müəyyən yerlərə gedin. Bir görə hansı müəyyən yerlərdir, hal istiqamətləndirəcək, ona gedəcək və məlumat veriləcək. İndi mənə yuxarıda ləkər deyil. Olan, qadına ləkər demək sözü olan? Xeyr. Olmaz. Mən qadınam, o da kişidir. Elə şey onlar, biz ona hörmət edib gəlmişik, gəlib də öz tələb edirik öz haqqımızı. Evimi sökürlər başıma. Gəlmişəm ki, mən tələb edirəm, mənim şeylərimi verginəm. Mənə deyirlər ki, yalan deyirsən, sənə qoyduq deyil, masulkı yapardı. Pul verdik, nə bilim, maşın pul verdik. Mənə heç nə verilməyir. Deyir, mən sizə, mən evimə pulunu almışam da, sən cibindən verməmsən ki, mənə. Nə eləməliydim mən? Uşağa da deyil ləkər, mənə də deyil ləkər, ayıq görür, əziz müəllim, adama deyənlər ləkər. Hə? Adam o sözü ağzına almadı, çünki kişinin iki yeri var, qadının qadın yeri. Qadını təhqir eləmək özü bir cəzadır. Olmaz. İndi daha sonraki mərhələdə hansı addımlar atmaq istəyirsiniz? Heç nə, biz də tələb edirik, haqqımızı tələb edirik. Biz əşyalarımızı paylaşırsan, biz əşyalarımızı paylaşırsan. Bu özünün üçün nə işləyəcək? Bu özünün üçün nə işləyəcək? 27 yaşındır, uşağa başlayıb uşaq. Hal-hazırda Sovetski sakinləri Yasamal rayonu icra məhkəməsinin qarşısında öz etirazlarını edirlər və bir az əvvəl Əziz Əzizoğlu Yasamal rayonu icra məhkəməsinin qəbulunda olublar və Yasamal rayonu icra başçısı Əziz Əzizoğlu Sovetski sakinlərini təhqir edib, qadınları.